Sağlamlığının qeydinə qalan hər kəsi salamlayıram. Səhiyyə televiziyasının efirində tibb xəbərlərinin vaxtıdır. Sizinlə studiyada mənəm Günel İbadova. Xəbərlərə Baku City Hospitalın ürək damar cərrahı Arzu Vahidoğlunun sponsorluğu ilə baxırsınız. Ayaqlarınızda şişkinlik, varikoz, ağrı varsa 050-742-2233 nömrəsinə zəng edə bilərsiniz. İndi isə keçid edək xəbərlərimizə. Aprel ayında mərkəzi klinikaya müraciət edən zəhərlənən pasientlərin siyahısı açıqlanıb. Bu siyahıda həm turşulardan, qidalardan, həm də ilan sancmalarından zəhərlənənlər var. Birlikdə baxaq. Aprel ayı ərzində kliniki tibbi mərkəzin toksikologiya şöbəsinə zəhərlənmə səbəbi ilə 118 nəfər qəbul edilib. Şöbəyə qəbul edilən xəstələrdən 56 nəfər dərmandan, 31-i sirkə turşusundan, 8-i etanoldan, 7-si dəm qazından, 5 nəfər isə botulizmdən zəhərlənib. Həmçinin 6 nəfər allergik reaksiya, 4 nəfər ilan sancması, 1 nəfər anafiliksiya səbəbi ilə şöbəyə yerləşdirilib. Həkimlərin səylərinə baxmayaraq zəhərlənən şəxslərdən 4-ü, 2 qadın və 2 kişi dünyasını dəyişib. Ölüm halları sirkə turşusu, botulizm, allergik reaksiya və dərman zəhərlənmələrindən qeydə alınıb. Uzun müddət dərman qəbul edən insanlar əvvəl-axır qaraciyər yağlanmasından əziyyət çəkir. Bu barədə Səhiyyə televiziyası ilə Araz FM-in birgə layihəsi olan Sizin Doktor verilişində tibb üzrə fəlsəfə doktoru hepatoloq Sevinç Salahova danışıb. Baxaq görək doktor bizə dərmanların uzun müddətli qəbulundan qaraciyərdə niyə yağlanma yaranır sualına necə cavab verib? Qaraciyər yağlanmasının bir çox səbəbləri var. Onlardan biri də müxtəlif xəstəliklərin müalicəsi zamanı uzun müddət dərman içməkdir. Bu sözləri Səhiyyə televiziyası ilə Araz FM-in birgə layihəsi olan Sizin Doktor verilişində hepatoloq tibb üzrə fəlsəfə doktoru Sevinç Salahova deyib. Uzun müddət dərman qəbul edən xəstələrdə də qaraciyər yağlanması yarana bilir. Çünki qaraciyərin maddələr mübadiləsi pozulduğu üçün qaraciyərdə həmin onun özündə olan 5% normalda əslində yağ toxuması olur. Qaraciyərdə. Patoloji proses zamanı həmin o yağ hüceyrələri, yağ toxuması ətrafında başlayır çoxalmağa və bütün qaraciyəri başlayır əhatə eləməyə. O da maddələ mübadiləsinin pozulması nəticəsində baş verir. Mütləq dərman qəbul edən xəstə varsa, onlar da nəzarətdən keçməlidir. Onlarda yağlanma riski çox yüksəkdir. Bu yağlanma 3-cü dərəcəyə qədər olan xəstələrdə taktika eynidir. Səbəb aradan qaldırılacaq. Əgər xəstə məcburdursa bu dərmanları içməyə, yanaşı olaraq hər hansı bir hepatoprotektorlar, yəni qaraciyəri qoruyan preparatlardan istifadə olunacaq və mən ən çox məsləhət gördüyüm xəstələrə havada gəzməkdir. Yəni havada gəzmək qaraciyərin yağlanmasını gerilir və antioksidantların çoxlu istifadəsidir. Adətən bu omega yağı filan istifadə edilməyə məsləhət görürük. Hepatoloq, tibb üzrə fəlsəfə doktoru Sevinç Salahova qaraciyər yağlanmasından əziyyət çəkənlərin müalicə müddətindən də bəhs edib. Əslində, yağlanmanın dərəcəsi irəliləməsi də, progressivləşməsi də, eyni regressiya verməyi də orqanizmin özündən asılıdır. Bunu demək olmaz ki, bir insan hamıda eyni qaydada olacaq. Yəni, bu individualdır. Xatırladaq ki, hepatoloq, tibb üzrə fəlsəfə doktoru Sevinç Salahova Baku City Hospitalda çalışır və süni intellektlə qaraciyər xəstəliklərini müəyyən edən müasir elastografiya cihazı ilə bütün qaraciyər xəstəliklərinin müəyyən edilməsi sahəsində ölkədə mövcud olan az sayılı mütəxəssislərdəndir. Bu cihaz qaraciyər xəstəliklərinin müayinəsində ən dəqiq, müasir, ağrısız və ziyansız innovativ avadanlıqdır. Yaşlı nənələrin babaların evlərinə gedəndə stəkanın içində protezləri yəqin ki, hamınız görmüsünüz və bunun nə olduğunu bilirsiniz, izah eləməyə ehtiyac yoxdur. Lakin bəzən doğru edilməyən protezlər yaşlı insanlarda çox ağır və kəskin xəstəliklərə səbəb olur. Bu barədə Bioloji Təbabət Klinikasının stomatoloqu Rəşad Nəsrəddinov danışıb. Baxaq görək, doktor bizə nələri tövsiyə eləyir ki, yəni gələcəkdə yəqin ki, əksəriyyətimiz bundan istifadə edəcək, bilmək hər zaman bir addım öndə olmaq deməkdir. Damağa düzgün qoyulmayan diş protezi sizi incidirsə, mütləq həkimə müraciət etmək lazımdır. Əks halda damaqdakı kiçik travmalar böyük fəsadlara, hətta nəticədə xərçəngə də səbəb ola bilər. Bioloji Təbabət Klinikasının həkim stomatoloqu Rəşad Nəsrəddinov deyib. Protezlər düzgün qoyulmamış protezlər bəzən protez düzgün qoyula da bilər, yəni yanlış anlaşılmasın, damaqdan da çox şey asıldı. Damağı tamamilə atrofiyaya uğramış çənələrdə, yəni belə deyək, damaq yeyilib, damaq yoxdur.
bu çənələrdə təbii ki, protezin vurması bu kitablarda da qeyd olunubsa, deməli dünyanın hər yerində var bu. Bu normaldır. Sadəcə normal olmayan nədir? Bizim qonşuların sözünə qulaq asmağımız. Protez isə vurmalıdır, dözməlisən. Belə bir şey yoxdur. Əgər protez incidirsə, həkimimizə mütləq müraciət etməlisiniz. Həmin xırda problem aradan qaldırılmalıdır. Əgər vaxtında qaldırılmasa, təbii ki, o kiçik travma böyük fəsadlara yol aça bilər. Allah uzaq eləsin, bəzən xərçəng xəstəliyinə qədər gətirib çıxardır. Həkim protezlərin narahatlıq verdiyi zamanlarda mütləq şəkildə həkimə müraciət etməyin vacib olduğunu vurğulayıb. Varikoz və babasil. Nəyə görə bu iki bir-birindən tamamilə fərqli olan xəstəlikləri eyni mövzuda cəmləmişik? Cərrah-proktoloq Pərvanə Aydınova nəyə görə varikoz və babasil kimi bir-birinə zidd xəstəliklər arasında ümumi cəhətlər var? Sualının cavabını verib birlikdə baxaq. Varikozdan əziyyət çəkənlərdə babasil ola bilərmi? Tibb üzrə fəlsəfə doktoru, cərrah-proktoloq Pərvanə Aydınova cavablayır. Varikoz və babasil kimi xəstəliklərin fərqinə baxmayaraq aparılan araşdırmalara əsasən onların bir çox ümumi cəhətləri aşkar edilib. Qeyd etmək lazımdır ki, babasil xəstəliyi damar patologiyaları ilə müşahidə olunur, amma hər varikozdan əziyyət çəkən insanda da babasilin olmağı mütləq deyil. Bu sözləri Səhiyyə televiziyasının qonağı olan tibb üzrə fəlsəfə doktoru, cərrah-proktoloq Pərvanə Aydınova deyib. Hemoroid düyünləri normalda hər bir insanda mövcud olan düyünlərdir. Bu düyünlər birləşdirici və damar toxumasından ibarət olan yumşaq yastıqçıqlardır. Ümumiyyətlə qeyd edim ki, hemoroid, yəni babasil xəstəliyi özü bir arxasında damar patologiyası yatan bir xəstəlikdir. Amma hər varikoz xəstəlikdən əziyyət çəkən insanda hemoroid və ya da babasili görmək mümkündürmü? Bu yanlış fikirdir. Düzdür, 80-85% hallarda müraciət edən əksər xəstələrdə hemoroidlə yanaşı digər damar patologiyası, yəni varikoz xəstəliyinə bağlı digər damar patologiyalarda müşahidə etmək olar. Məsələn, kişilərdə varikoseli adlanan xəstəlik, qadınlarda kiçik çanaqda, yəni çanaqda gedən damar genişlənmələri, damar patologiyaları müşahidə etmək olar. Ancaq bəzi hallarda xəstədə yalnız hemoroid və yaxud da bərabər kompleks şəkildə də müşahidə etmək olur. Həmçinin həkim qeyd edib ki, hər iki halda varikozdan və babasildən əziyyət çəkən xəstələrin həkim müayinəsindən keçmək vacibdir. Çünki bu xəstəliklər gələcəkdə çox ağır fəsadlar yarada bilər. Sivilizasiya inkişaf elədikcə, əlbəttə ətraf mühiti də öyrənir, amma özümüzü, daxili orqanlarımızı öyrənmək prosesi də davam edir. Alimlərin bu yeni tədqiqatı həqiqətən də bəşəriyyət üçün çox vacibdir. Çünki insan beynində hansı hissənin nəyə cavabdeh olmağı tam aydınlıqla, MRT cihazları ilə aşkarlanmağa başlayıb. Baxaq görək, alimlər buna necə müvəffəq olublar və öz kəşfləri ilə dünyanın çox məşhur science jurnallarında, elm jurnallarında necə məqalələr çap ediblər. Yeni təqdim edilən beyin əlaqələrinin xəritəsi insan şüuruna dair fikirlər təklif edir. Massachusetts General Hospitalında bir qrup tədqiqatçı Science Translational Medicine jurnalında multimodal MRT insan şüurunda oyanıqlığı təmin edən beyin əlaqələrini aşkarlayır adlı məqalədə beyin şəbəkəsinin əlaqə xəritəsi dərc edilib. Tədqiqat submillimetrli neuroanatomik əlaqələri vizuallaşdırmağa imkan verən yüksək ayırd etməli skanların görüntülərini əldə edib. Bu elmi yeniliyi alimlərə beyin sapı, talamus, hipotalamus, bazal ön beyin və beyin qabığını birləşdirən əvvəllər görünməmiş bir çox yolları müəyyən etməyə imkan verib. Bu şəbəkə sayəsində insan oyanıq vaxtı istirahət edən zaman və əksinə məqsədyönlü tapşırıqlar yerinə yetirərkən hansı beyin hissələrinin aktiv olduğu açıq-aşkar görünür. Tədqiqatçılar insan şüurunun xəritəsindən ibarət Harvard Atlası dərc edib. Nəşrdə MRT görüntüləri, skanlar da daxil olmaqla bir çox məlumatlar yayımlanıb. Məqsədimiz şüur üçün kritik olan insan beyni şəbəkəsinin xəritəsini çəkmək və həkimlərə ağır beyin xəsarətləri olan xəstələrdə mümkün problemləri daha tez aşkar etmək, proqnozlaşdırmaq və müalicə etmək üçün böyük müasir vasitələrlə təmin etmək idi, deyə tədqiqatın aparıcı müəllifi tibb bilimləri doktoru Brian Edlow bildirib.
Doğru qidalanma insan üçün ən vacib amillərdən biridir ki, o sağlam yaşasın. Eyni zamanda idman, yoga, bir çox meditasiyalar və s. də həmçinin. Amma yeni aparılan bir araşdırmada məlum olub ki, bütün bunların müəyyən rolu olsa da, heç də ən vacib məsələ deyil. Məsələ burasındadır ki, uzun müddət araşdırma aparan alimlər bir çox insanların nəyə görə uzun ömürlü, digərlərinin isə qısa ömürlü olmağını araşdırıb, heç cür ortaq nöqtəni tapa bilməyiblər ki, nəyə görə uzun ömürlü olan insanlar bu qədər çox yaşayıb. Biri səhər tezdən durub, biri gün orta, biri bu duzlu yeməyi xoşlayıb, biri yağlı yeməyi xoşlayıb, amma nəticə itibarilə hamısı uzun ömürlüdür. Əllərini tədqiqatdan tamamilə üzəndə təsadüfən məlum olub ki, ömrü uzun olanların ətrafında çoxlu qan qohumları var imiş və bu qan qohumlarından demək olar ki, hər həftə bir araya toplanıb masa ətrafında yemək yermiş və daim qohumlarına xeyirxahlıq eləmək istəyirmiş, onlarla mehriban əlaqədə qalırmış. Düşünürəm ki, şərq ölkələrinin insanların uzun ömürlü olmağının əsas səbəbi onda məhz bu qohumcanlığı imiş. Baxaq. Həqiqətən ömrü nə uzadır adlı son araşdırmanın nəticələri bütün dünyanı şoka salıb. Nəhayət, bəzi insanların niyə uzun ömürlü, digərlərdən isə az yaşadığı anlaşılıb. Sağlam qidalanmanın, idmanın, meditasiyanın uzun ömürlüyün və sağlamlığın açarı olduğunu düşünürsünüzsə, bu belə deyil. Aydın məsələdir ki, bütün bu sadaladıqlarımız sağlam yaşamağa kömək edir, lakin əsl sağlamlıq və uzun ömürlülük üçün əsas amil deyil. Mütəxəssislər planetin fərqli yerlərində bir neçə min yaşlı insan arasında araşdırma aparmağa başlayıb və onları birləşdirən ortaq cəhəti tapmağa çalışıb. Qidalanması, hobbiləri, məşğuliyyəti fərqli olan uzun ömürlü insanlar arasında ümumi cəhət tapmaq mümkün olmayıb. Tədqiqatın nəticə vermədiyini düşünən alimlər son anda uzun ömürlü insanların 87%-nin çoxsaylı qohumlarının olmağını aşkar edib. Gözlənilməz nəticə tədqiqat iştirakçılarının da, mütəxəssislərin də təəccübünə səbəb olub. Tədqiqat aparan alimlər əminliklə deyir ki, çox sayda qan qohumları olan, ömürləri boyu onlarla isti münasibət saxlayan, hər həftə masa ətrafında böyük ailəni toplayan, qohumlarla sevgi və sevinç içərisində yaşayanlar uzun ömürlü olur. Bugün olan səhiyyə xəbərlərimiz bu qədər. Dünyada və ölkədə baş verən ən vacib tibb xəbərlərini bizdən izləyin. Daha çox xəbər oxumaq istəyirsinizsə, sağlamolun.az saytına daxil olun. Mən isə xatırladım ki, xəbərlərə Baku City Hospitalın ürək-damar cərrahı Arzu Vahidoğlunun sponsorluğu ilə baxdınız. Özünüzü və doğmalarınızı qoruyun. Sağ olun, salamat qalın.